الشيطان اللعين الرجيم. جاء الحق وزحق الباطل إن الباطل كان زهوقا. صدق الله العلي العظيم. محمد و آل محمد بر محمدی صلوات شریدر. Bildiyimiz kimi bugün cümə günüdür. Cümə günlərin ağasıdır. Hədislərdə var. Seyyidül əyyamdır. Və məhz bir gündür ki, həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən bərəkətli gün məhz bu gündür, cümə günüdür. Əlbət, cümə gününün neçə özəlliyi, neçə xüsusiyyəti, gözəlliyi var. Başlıca bildiyimiz kimi bir gündür ki, hamımızın intizarında olduğumuz dünyanın bugün xilaskar intizarında olduğu zamana imamı ağamızın gəliş günüdür. Bir gündür ki, hədislər və ayələrə istinad edərək, yer üzərini büsbütün haqsızlıq, ədalətsizlik bürüdüyü, tutduğu bir zamanda ağamızın gəlişi ilə haqsızlığın aradan gedib, haqqın və ədalətsizliyin aradan gedib, ədalətin məhz bərpa olacaq günüdür. Və bugün əlavə xüsusiyyətli, önəmli və tarixin yaddaşından silinməyən hadisələrdən də biri, bildiyimiz kimi, tarixə əsaslanaraq Peyğəmbərimizlə İmam-ı Cəfər Sadıq əleyhissalamın təvəllüdüdür. Peyğəmbərimizin doğum günündə iki tarix, bir Rəbiül əvvəl ayının 12-si və bir də 17-si. Əlbət, əhl-i sünnə qardaşlarımızın mənbə və qaynaqlarında əksəriyyəti bu günün, yəni məhz Rəbiül əvvəl ayının 12-sində Peyğəmbərimizin dünyaya gəldiyi, amma təşəyyü aləmində əksər alimlərin, tarixçilərin qəbul etdiyinə görə Peyğəmbərimizin dünyaya gəliş tarixi məhz bu ayın, Rəbiül əvvəl ayının, Hicri qəməri təqvimi ilə olan ayın 17-si, yəni 5 gün fərqi ilə bir 17-si və bir də 12-si. Odur ki, bu həftənin ikisi arası vəhdət həftəsi adlanar, yəni əhl-i sünnə qardaşlarımızla bizim eyni həftədə mövludu keçirməyimiz anlamına gələr. Odur ki, biz bu əlamətlər hadisə münasibəti ilə və eyni zamanda İmamət səmasının parlaq günəşi olan 6-cı imamımız İmam-ı Cəfər Sadıq əleyhissalamında təbii ki, doğum günü Peyğəmbərimizin doğum günü ilə eyni gündədir. Biz bu mövludlar münasibəti ilə və cümə günü münasibəti ilə bütün dünya müsəlmanlarını və siz əzizlərimizi, bizi izləyən hər bir kəsi və başlıca zəmanə imamımız, ağamız İmam-ı Zəman əleyhissalamı bu əlamətlər gün münasibəti ilə, mövlud günün münasibəti ilə səmimi dildən, qəlbdən təbrik edirik. Allahdan diləyək, Allah dünyada Peyğəmbərlərimizin və məsum imamlarımızın ziyarətini, övbada da onların şifaətini bu cəmə bizlərə nəsib etsin inşallah. Doğrudan Peyğəmbərimizin və İmam-ı Cəfər Sadıq əleyhissalamların haqqında biz istə söyüb danışaq, insan dili aciz vəsf etməkdən və şuur və düşüncəsi isə dərk etməkdən qüsurludur. Yəni nə, dilimizdə o qüdrət yoxdur ki, biz duraq Peyğəmbər olduğu kimi
insanlara çatdıra bilək, nə də düşüncəmiz o qədər yüksəkdə, inkişafda deyil ki, Həzrəti olduğu kimi biz dərk edə bilək. Tarixin yazdığına görə İmam Cəfər Sadıq əleyhissalamlandır hədis, elə ki, Rəbiüləvvəl ayında Ağa Rəsulullah Peyğəmbərimiz dünyaya gəldi. O dünyaya gəldiyi ili Ammul Fil, yəni hicrətdən 53 il əvvəl dünyaya gəlib. Hicri qəməri təqvimi təbii ki, bildiyimiz kimi Peyğəmbərimizin Məkkədən Mədiniyə hicrəti ilə başlayıb. Yəni Peyğəmbərimiz 13 il Məkkədə, 10 ildə Mədinədə, 23 il müddətindəki peyğəmbərlik edib, Məkkədə Mədiniyə hicrət etdikdə Həzrətin, Ağa Rəsulullahın 53 yaşı var idi. 10 ildə Məkkədə yaşadıqda 63 yaşında dünyasını dəyişib. Odur ki, Peyğəmbərimiz hicrətdən 53 il əvvəl dünyaya gəlmişdi və həmin ili də Ammul Fil, Fil ili adlandırırlar. Niyə görə fil ili adlandırırlar? Çünki Həzrət dünyaya gəldiyi il, hicrətdən 53 il əvvəl, Əbrəhə əleyhillənə vəl əzabın qoşunu böyük fillərlə fil ordusu yaradaraq, fillərlə Məkkəyə hücum edərək Kəbəni yerlə yeksan etmə niyyətində idilər. İstəyirdilər, İri filləri sürələr və Kəbə yerlə yeksan ola. Məhz Peyğəmbərimiz həmin il dünyaya gəldiyi üçün həmin ili Ammul Fil, Fil ili adlandırırlar. Və Quran-ı Kərimdə də Əlhamdülillah əksəriyyətin əzbər bildiyi surə və ayədir ki, وَتَرْمِيهِمْ بِحِجَارَةٍ مِنْ سِجِّلِ Quran-ı Kərimdə ayə ki, Allah siccil Balaca o noxud boyda, biraz ondan kiçik həcmdə olacaq, siccil daşlarını yolladı. Yəni, quşların vasitəsilə düşərdi və düşdüyü anda məhvdə edərdi. Bir hicarətin min siccil, o balaca daşlardan olan, təbii ki, Əbrəhənin qoşunu, onun nəticəsində məhv oldu və Allah Kəbəni qorudu və saxladı. Məhz həmin il Peyğəmbərimiz dünyaya gəldiyinə görə həmin ili Ammul Fil adlandırmışdılar, Fil ili. Və Peyğəmbərimizin dünyaya gəldiyi gün cümənin sübhi, Rəbiüləvvəl ayında cümə günü sübhə yaxın Peyğəmbərimiz dünyaya gəlib və Peyğəmbər dünyaya gəldikdə hər kəs eşidə biləcək səslə səmadan bu nida, bu səs hər kəsin qulağına eşidə biləcək səslə yetişərdi ki, Cəəl həq və zəhəqəl batil, haq gəldi, batil aradan gedər və batil həmişə aradan gedəndir. İsra surəsi ayə 81-də bu ayə qeyd edilib. Cəəl həq və zəhəqəl batil, innəl batilə kanə zəhuqa. Haqq olan yerdə batil həmişə aradan getməlidir. Bu sədanı hər kəs eşidə biləcək səslə eşidirdi ki, haqq gəldi və batil aradan. Və Peyğəmbərimiz dünyaya gəldikdə çox bir möcüzələr baş vermişdi. Yəni, insanların o vaxta qədər görmədiyi möcüzələr baş vermişdi. Biz bir neçəsini qeyd edək, Peyğəmbərimiz ki, Rəbiüləvvəl ayında cümə günü sübhə yaxın dünyaya gəldi, ilk olaraq Əcəm padişahı Kəsranın o eyvanı, yəni onun taxtı, səltənəti, mülkü ki, Əcəmdə ən məşhur şah səltənətə sahib olan padişah idi, Peyğəmbərimizin dünyaya gəlməsi ilə onun səltənəti lərziyə gələrək, titriyərək yerlə yeksan oldu. Məhz Peyğəmbərimizin dünyaya gəldiyində bu qarşılaşmış. Və ikinci olaraq Savə dəryaçəsi ki, vardı. Onlar illər ilə idi ki, həmin o dəryaçıya onlar sitayiş edərdilər, pərəstiş edərdilər.
oradan su axardı, həmin o çəkilərək quru halına gəldi. Yəni, illərlə idi ki, həmişə ora bir məbəd kimi baxardılar, ibadət yeri kimi baxardılar və Səmavə adlı olan illərlə ki, orada su olmazdı, həmin orada su axmağa başladı. Yəni, bir yer ki, orada illərlə su axardı və ora pərəstiş yerinə, ibadət yerinə çevrilmişdi, ora quruyaraq, amma quru olan yerin su axmasına başlaması. Əlbət, bir neçə Peyğəmbərimizin dünyaya gəlişi ilə möcüzəvi halları tarixdə qeyd eləyiblər və o cümlədən də həmin gün bütün padşahlar Peyğəmbərimiz məhz dünyaya gəldiyi günü danışıqlarını əllərindən verdilər. Yəni, həmin günü məhz danışa bilmirdilər lal olaraq. Heç bir şey, çünki onlar özlərini dünyada mütləq hakim, qüdrət sahibi, səltənət sahibi, hökm sahibi bilirdilər. Amma məhz Peyğəmbərin dünyaya gəlişi bütün dünyaya səs salaraq və Allah tərəfindən sonuncu höccətin Peyğəmbərin gəlişi, Xatəmül Ənbiya olaraq gəlişinin xəbəri yayılsın, bilinsin deyə həmin dövrdə, həmin gün bütün padişahlar lal olaraq, danışmayaraq. Və bir də əlamətlər hadisələrdən biri bu idi ki, bütün sehirbazların, o kahinlərin, o sehir işi ilə, cadu işi ilə məşğul olan bütün insanların elmləri həmin gün artıq dayandı. Çünki onlara xəbər verən o şeytanlar və iblis övladları, balaları tarixin yazdığına görə Həzrəti İsa ələ nəbiyyinə və alihi və aleyhissalam dünyaya gələnə qədər məlun şeytan bütün asıman, 7 asıman, 7 asıman ki deyərlər, 7 təbəqə göyün hər birinə qalxa bilərdi və mələklərin o pıçıltı danışıqlarını eşidib yerdə öz ordusuna, öz əlaltılarına verərdi və onu da insanlara çatdırardılar. Elə ki, Həzrəti İsa əleyhissalam dünyaya gəldi. Həzrəti İsa əleyhissalam dünyaya gəldikdə 4 asmanı ondan artıq qadağa olaraq qalxa bilmirdi, amma Peyğəmbərimiz dünyaya gəldikdə 7 asmanın 7-sinə də bu qalxa bilmədi. O fəza cisimlərində dəyişikliyi görən sübh çağı, cümənin sübhündə bütün öz törəmələrinə, onun işlərini icra edənlərə dedi ki, bugün dünyada bir qeyri-adi bir hadisə baş verib. Bir sağa, sola, ətrafa dağılaraq nə bir hadisə baş verdiyini mənə məlumat verin deyə. Onlar Həzrəti Peyğəmbəri ilahi tərəfdən mələklər mühafizə etdiyindən, qoruduğundan onlar yaxın düşüb xəbər bilə bilmədiklərindən öhdəsindən gələ bilmirlər və sonda buyurur ki, bu iş mənim vəzifəmdir, gərək bu işi özüm araşdıram və özüm axtaram və sonda bəlli olur sonuncu Peyğəmbərimizin dünyaya gəlmə xəbərini və artıq həmin gündən onun səmala əlaqəli mələklərin danışıqlarını eşitmə əlaqəsi kəsilir. Məhz Peyğəmbərimiz bir şəxsiyyətdir ki, Allah haqqında buyurur ki, biz səni rəhmətən lil aləmin nazil etmişik, yollamışıq. Biz səni rəhmətən lil aləmin bütün aləmlərə rəhmət olaraq yollamışıq. Yəni, Peyğəmbərimiz tək, məsələn, bir dəstə üçün, bir tayfa üçün, bir millət üçün yox, ümum bəşəriyyət üçün, ümum dünya üçün xilaskardır, nizat verəndir və Peyğəmbərin varlığı bizlərə həqiqətdə rəhmətdir.
bir şəxsiyyət ki, Peyğəmbər haqqında buyurur ki, Ləvlak, ləvlak, ləma, xələqdül əflak. Əgər səni mən yaratmasaydım, mən kainatı yaratmazdım. Allah Peyğəmbərə buyurur. Yəni, bu sözdən bu qənaətə gəlmək olar ki, bu aləmin bizə bəlli olan, olmayan, büsbütün yaradılışın yaradılış səbəbi, vücuda gəlmə, var olma, xəlq olma səbəbi məhz sonuncu Peyğəmbərimizdir. O Peyğəmbər ki, Allah haqqında buyurur, İnnəkə lə'alə xulqun azim. Ya Peyğəmbər, sən böyük əxlaq sahibisən. Bax ki, amma o qədər böyük əxlaq sahibi olan Peyğəmbərimiz dinin təbliği zamanı ona əl qaldırdılar. Onun başına xarab və zibilləri tökərdilər və hətta təbliğ zamanı nəticəsində dişini belə, amma bəzən bizlər az-azıq dinə görə müəyyən şeylər bizlərə etdikdə, çevrəmizdə olanlar dedikdə, bizim zərfiyyətimiz çatmır onlara dözməyə və yaxud cavab verməyə. Əgər baxmış olsa, Peyğəmbər bunların hamısını məhz Allahın dinini insanlara çatdırsın deyə, təbliğ etsin deyə. Bir kəsi hər kəs sevə bilməz, hər kəs xoşlaya bilməz. Həzrəti Əli ibn Əbi Talib əleyhissalam buyurur ki, əgər bir insanı hamı sevsə, hamı sevsə o münafiqdir. Əgər heç kim sevməsə, o zalimdir. Yəni, ola bilməz ki, içində bir nəfər onu sevməsin. Niyə hamı sevsə münafiqdir? Çünki onda hərənin xoşuna gələcək sözü, hərənin xoşuna gələcək hərəkəti edər. İstəyər ki, insanlar bundan razı qalsın. Onun hədəf məqsədi bu olmaz, Allah ondan razı qalsın. Yəni, məqsədi, düşüncəsi xalqı, insanları razı salmaq. Amma o əməllərdə Allahın narazı qalmasına diqqət eləmədən o münafiq anlamına gələr. Amma əgər həm sevəni, içərlərində sevməyəni də olarsa, o insan adil, ədalətli insandır ki, haqqı deyib, barışan qəbul edib, barışmayansa onu xoşu gəlməz olaraq qəbul etmiş. Odur ki, Peyğəmbərimizin varlığı bizlərə bir ilahi rəhmətdir, bir şəxsiyyətdir ki, Allah haqqında buyurur, İnnəkə lə'alə xulqin azim. Ya Peyğəmbər, sən böyük əxlaq sahibisən. Doğrudan da Peyğəmbərimizin bu günləri biz kəlamlarına baxmış olsaq, elə Peyğəmbəri görən və dərk edənlər sırasındayıq. Baxın, Peyğəmbərimiz dövründə yaşayan insanlara nə buyurardı? Buyurardı, Ləqvini səlamı alə ixvani, mənim salamımı mənim qardaşlarıma çatdırın. Deyərdilər, ya Rəsulallah, sənin qardaşların kimdir? Biz sənin ətrafındayıq, çevrindik. Cavabında buyurardı ki, axirət zamanda bir qövüm gələcək, bir tayfa, bir insanlar gələcək. Nə məni, nə mənim övladımı görmədən mənə iman gətirərək, mənə məhəbbət və mərifət edərək bizim yolumuzu davam etdirəcəklər. Biz getdiyimiz yolu gedəcəklər. Bir düşünmüş olsaq, görün kim kimə qardaş deyib. O şəxsiyyət ki, yaradılışın yaranma səbəbidir. O şəxsiyyət ki, haqqında Allah buyurur, mən səni rəhmətən lil aləmin, inna ərsəlnəkə rəhmətən lil aləmin. Biz səni aləmlərə rəhmət olaraq yollamışıq bu şəxsiyyət. Bir şəxsiyyət ki, Allah haqqında buyurur ki, İnnəkə lə'alə xulqin azim, sən böyük əxlaq sahibisən. Bu özəlliyi və gözəlliyi olan şəxsiyyət buyurur ki, bir zaman gələcək, axirət zamanda mənim qardaşlarım olacaq. Həqiqətdə, bir şəxsiyyət ki, bizə bu ifadəni işlədirsə, çalışmalıyıq günümüzdə onun sözlərinə əməl edək, onun kəlamlarını gündəlik həyatımızda gerçəkləşdirərək
onun davamçısından ola. Baxın, Peyğəmbərimizin Həzrəti Əli əleyhissalama olan kəlamlarındandır ki, Həzrət bir gün əmsoğlu Əli əleyhissalamı yanında başqa sahabələr olaraq bu kəlamı söyləyir. Əmoğlu Əlican, qalə li Aliyyin əleyhissalam, yəbnə ammi, aturidu sittə miəti əlfi şatin, aturidu sittə miəti əlfi dinarin, aturidu sittə miəti əlfi kəlimə. Əmoğlu Əlican, de görün, 600 min qoyun istərsən, ya 600 min dinar pul istərsən, ya 600 min öğüd, nəsihət, söz istərsən. Fəqala Aliyyün əleyhissalam, ənə uridu sittə miəti əlfi kəlimə. Ya Rasulallah, mən nə 600 min qoyun istəyirəm, nə pul istəyirəm, amma 600 min öğüd, nəsihət, söz istərəm. Həqiqətdə sözün qiyməti ilə qiymətindədir. Sözdən qiymətli bir şey yox ki. Peyğəmbərimiz buyurdu, Əcməu fi sitti kəlimatin. Əmoğlu Əlican, mən o 600 kəlməni 6 kəlmədə toplayıb, cəmləyib sənə deyəcəm. Yəni, hər bir kəlmə 100 min kəlməni özündə ehtiva etmiş, cəm etmiş. Baxın, əgər biz hər bir kəlmə ki, 100 min mənanı ifadə edir, onun 900.999-nı da bilməsək, düşünə bilməsək, elə hər bir kəlməni bir kəlmə olaraq da başa düşsək, əməl eləsək, xoş halımıza. Mühüm əməl eləməkdir. Bilməyə qalsa o qədər şeylər bilirik ki, amma görək əməl eləyirik. Məsələn, bilirik günah eləmək olmaz, qıla-qıla yenə günah eləyirik. Amma eləyirik. Kimisi danışığında, kimisi baxışığında, kimisi verdiyi sözə vədə xilaf olmaqda, kimisi, məsələn, gördüyü işi bilir ki, o qarşı tərəfə belə deməyib, amma o bilmədən bu o cür bir dör, iki dör, hansını sayaq? Buyurdu ki, mən 600 kəlməni 6 kəlmədə cəmləyib sənə deyəcəm. Kəlmələri deyil, neçə kəlmə? Beşincisi bundan ibarətdir ki, Əmoğlu Əlican, Və izə rəeytən nəsə yəştəqilunə bi'uyubin nəs, fəştəqil əntə bi'uyubi nəfsik. Əmoğlu Əlican, elə ki gördün, insanlar bir-birinin eyibləri ilə, nöqsanları ilə məşğuldular, o zaman sən öz eyibinlə məşğul ol. Yəni, bəşərin xüsusiyyətində var, görürsən elə ona buna eyb eləyər, ona buna zarafatla da olsa gərək eləməyəsən. Baxın, bəzən hətta göz qaşlarımızın hesab kitabı var. Vaylun li kullu humazatin lumaza. Vay olsun bir-birinə qaş göz edənlərin, Hüməzə surəsinin birinci ayəsidir. Vaylun li kullu humazatin lumaza. Vay olsun bir-birinə qaş göz edənlərin halına. Yəni əgər məsələn görsən orada biri bir-birinə bir işarə eləyir, amma o tərəf bilmir. İnanın bu göz qaşımızın da qiyamətdə hesab kitabı var. وَلَا رَتْبٍ وَلَا يَابِسٍ اِلَّا فِي قِتَابٍ مُبِنٍ Allah buyurur, yaşdan quruya, qurudan yaşana var, hamısı yazılır. Lohu məhvuzda hamısı qeyd olunur. Odur ki, Peyğəmbərimizin bu səadətli viladəti, bu doğum günü Allahdan diləyək, bütün dünya müsəlmanlarına və xüsusilə bizim xalqımıza, millətimizə düşərli, uğurlu və sülh, əmniyyət gətirən bir gün olsun inşallah. Allahdan diləyək, ağamız Rəsulullahın dünyada ziyarətini, öqbada şifaətini Allah bizlərə nəsib etsin. Allahdan diləyək, Allah dünya və axirət bizi Peyğəmbərimizin şəfaətindən və onun həqiqi tərəfdaşları olmaqdan ayrı salmasın inşallah. Amin.
Allahdan diləyək, bizlər etiraf edirik, günahkar, üzü qaralar, bəndələrik. Bizlərin günahlarımızı bağışlamamış bizi dünyadan aparmasın. Allahdan diləyək bu günün hörmətinə zamana imamımızın bu gün sevincli günüdür, xoş günüdür, babasının dünyaya gəliş günüdür. Allahdan diləyək Allah bizləri ağamız imam-ı zamanın həqiqi dostlarından, onun sirdaşlarından qərar versin inşallah. Dini İslam'a qüvvət, dinin düşmənlərini məhvinabul diləsin. Məriz və mərizələrimiz, dərdi bilinən, bilinməyən xəstələrimizə Allah şifayı acil kəramət eləsin. Övladı olmayan, övlad arzusunda, həsrətində, xüsusilə o ailələr ki, övladın olmamasına görə boşanma, ayrılma astanasındadır, Allah tezliklə bu günün hörmətinə Peyğəmbərimizə layiq və əbd-i salih o ailəyə övlad bəxş eləsin. Allahdan diləyək, vətənimizin keşiyində duran, bizləri qoruyan cavan qardaşlarımızı, balalarımızı Allah yerin göyün afatı bəlasından amanda saxlasın. Allahümme əyyidi dinə və əhləh, vansurul İslamə və əhləh, vahfəzil Qur'anə və əhləh, vaxsulil küfrə və nifaqə və əhləh. Muhammed o al Muhammedə ucalı sələvat zikr elə. Bismillahirrahmanirrahim. Allahumma arifni nefseke fe inneke in lem tuarifni nefseke lem a'rif rasulek. اللهم عرفني رسولك فإنك إن لم تعرفني رسولك لم أعرف حجتك اللهم عرفني حجتك فإنك إن لم تعرفني حجتك ضللت عن ديني اللهم لا تمتني ميتة جاهلية ولا تزغ قلبي بعد إذ هديتني اللهم فكما هديتني لولاية من فرضت علي طاعته من ولاية ولاة أمرك بعد رسولك صلواتك عليه وآله حتى واليت ولاة أمرك أمير المؤمنين علي بن أبي طالب